Sevdiğiniz hansı rəqəmdir? İki. İki? Bəli. Niyə iki? Bilmirəm, elə maşın da ikidir. Bütün həyatda hər şey iki dənə olur, ha? İki, iki. Həyatda hər şey iki dənə olub sizdə? Necə? Həyatda hər şey iki... Nəyə gülürsən? Nə dedin biz ona? Mən maşını deyirəm. Bəli, bəli, olub, olub. Zahur bəy, maşın iki olub. Mən qiymətə görə güldüm. Mən məktəb görə, ha. Baxa. Qiymət 2 olub, iki. Yəni bax, məktəbdə, orta məktəbdə. Nə suallar olacaq, 2 cavab oradan oxuyacağıq. Deməli, bahalı həyat sürən müğənni, ikinci görə kimdir? Cavanşir Məmmədov. Düz gəlir. Oradakıların hamısı bahalı həyat sürür. Bəs bunu demirsən? 4-ü seçsən, mana seç. 4 ümumiyyətlə. Yaxşı, keçik dedək. 2-ni seçmişsiniz, ha? Yenə də xatırlayıram sizə. 2-ni. Çıxardaq bunları. Ən yaxşı toy aparan müğənni. İkini demişsiniz. Görə kim çıxacaq? Bəli, uyğun Nuri. Gəlir. Elə oradakıların vallahi hamısı gözəl. 15 bin dollara. Keçiz çıxardım. Ən yaxşı ovçudur o. İki. Pinhan müəllim çıxdı. Bizdir. Nəyi gözündən vurursunuz, Pinhan müəllim? Valla mən sözün... Mikrofon var, hə? Var, var. Var, mikrofonum var. Sözün düzü xoşum gəlir təbiətdən. Elə olub ki, ova getmişəm. Nə vurursunuz? Ceyran vuranmazsınız. Yox, mən onun ürəyim gəlməz vurmağa. Olub ki, ötüb baxmışam. Məsələn... Heç türkü də bu. Yox, yox. Məsələn, Babəklə ova getmişik də. Babək də bilirsən ki, təcrübəli ovçuda. Mən məsələn, quşlara baxın. Deyirəm, sən Allah, deyəm, biraz baxaq da. Vurmursunuz? Yox, vururam, iki dənə, üç dənə, ama bizi o güldürür. O. İkinci görə kim çıxacaq? Fərda güldürür. Bəh, bəh, dümbələmdir. Dümbələmdir. Keçid edək. Evi çox olan müğənni, yəni 5-6 ev olan müğənni. İki demirsən, ha. Baxaq. Ədalət. Elə oradakının hamısının evi, çoxlu evi var. Ən çox evi, o düzgün çıxmadı. Ən çox evi olan hansıdır? Yox, elə ikidir, iki. Ən çox evi olan ikidir, ha. Niyə? Mən ortadakını deyirəm. Mən ortadakı... Üçdən xəbərin yoxdur, üçdən xəbərin yoxdur. Üçdən, mənə bağayı. Var, heç qaşqın adam. Dörd, ən çox məncə 5 ilə 1-dir mənim ağlımca. 5, 1, ha? 5. 1-i eşitməmişəm çox da. 5. 1 də yaxşıdır, 4 də, 2 də. Ən çox 5? Ən çox məncə 5-dir. Daha nə qaldı, ilə hamısı. Doğrudan. Elə onun... Elə hamısı. Maşallah olsun, maşallah olsun. Eşdisən? Elə bir evini mən tanıyıram ki, 50 evə bərabərdir. Haradadır? Maşallah, gənclikdə. Deyir, demə. Deyirəm də. Bana məlim, deyir, demə. Niyə deyir? Özünə qismət, sağlığına qismət. Evin yerin demək. 30-40 ildir Zahur bəy, el şənliklərində xalqa xidmət edir.